İstismar müddəti bitmiş olan Respublika əhəmiyyəti sayılan Şirvan avtomobil yolunun yenidən qurulması işləri Azərəftoyul Açıq Səhmdar Cəmiyyəti tərəfindən texnoloji ardıcılığa riayət olunmaqla və yüksək keyfiyyətlə aparılır. Hazırda sözü gedən ərazidə yol əsasının tikintisi işləri aparılır. Tikinti işlərinin aparıldığı hissədə yararsız qrund qazılaraq çıxarılıb və əvəzinə qum çınqıl qarışığından ibarət xüsusi material tökülərək kipləşdirilib. Buna paralel olaraq hazırda ərazidə yeni yol əsası tikilir. Uzunluğu 31 kilometr yol yatağının eni 13-15 metr olan yol ikinci texniki dərəcəyə uyğun yenidən qurulur. Yenidən qurulan yolun hərəkət hissəsinin eni 9 metr, hərəkət zolaqlarının sayı 2, çiyinlərinin eni isə 2 metr təşkil edəcək. Yol yatağının eni 15 metr təşkil edən ərazidə isə çiyinlərinin eni hər iki istiqamət üzrə 3 metr olacaq. Artıq yolun 6 kilometrdən çox hissəsində əsaslı tikinti işləri həyata keçirilib və asfalt beton örtüyü çəkilib. Azərbaycanın bütün bölgələrində yol servisləri yüksək səviyyədə gedir. O cümlədən də Salyan rayonunda. Artıq bizim İpək yolu hazır olmaq vəziyyətindədir. Bu günlərdə Salyan-Şirvan yolunun düzəlişi hamısı göz önündədir. Sağ olsun, çox sürətlə iş də gedir, yaxşı da iş gedir. Bu işin bu cür qurulmağında, işin bu cür nə yüksək səviyyədə təşkil olunmağında əlbəttə Cənab Prezidentin böyük diqqəti var. Sağ olsun, mən öz ailəm adından, öz kəndimin adından, öz rayonumun adından Cənab Prezidentə öz təşəkkürümü bildirirəm. Ümumilikdə isə tikinti işləri çərçivəsində 300 min kvadrat metr sahəyə 3 qat olmaqla 25 santimetr qalınlığında yeni asfalt beton örtüyünün döşənməsi planlaşdırılır. Bu isə ağır tonnajlı maşınların müntəzəm hərəkət etdiyi yolun uzun müddət istismar olmasına imkan verəcək. Qeyd edək ki, Respublika əhəmiyyətli yolun Azərbaycan Respublikasının regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində tikintisi başa çatdıqdan sonra 20-yə yaxın yaşayış məntəqəsinin 30 mindən çox əhalisinin gediş-gəlişi xeyli yaxşılaşacaq, yük və sərnişin daşınması asanlaşacaq.